Tutu, sənə bir dənə sualım var. Həmişək kimi, buyur. Bəli. Heç nə vaxtsa xaricdə təhsil almaq istəmsən? Fariz, indiki dövrdə xaricdə təhsil almaq istəməyən bir gənc taparsan, yəni. Yox, biz sən nəyə görə dedim? Adətən bizim ailələrdə var axı, qızlara icazə vermirlər, getsən xaricdə yaşasınlar, təhsil alsınlar və sərbəst həyat qursunlar. Ona görə dedim. Mən sənə razı deyiləm, çünki indiki zəmanədə, indiki dövrdə qızlar da oğlanlar kimi müasir tələblərə uyğun öz həyatlarını qura bilərlər. Yaxşı, sənlə mübahisə etməyəcəm. Düz, sənin fikrinə tam razı deyiləm, 50-50-yə razıyam. Çünki bəzi ailələr görmüşəm ki, hətta oğlanlara belə icazə vermirlər, getsinlər, xaricdə yaşasınlar. Bəlkə də çox narahat olurlar, düzdür. Söhbət çox uzatmaq istəmirəm. Əsl, özünə güvənən, bacarıqlı, istedadlı müasir Azərbaycan gənclərinə demək istəyirəm ki, MAK başladı! Nələr baş verəcək, nə haqda danışacaq, anonsunuzu izləyək. Baxaq. Əvvəllər xəyal idi xaricdə təhsil almaq. O xoş xəbəri verən bizim Asayevçilər. Asayevlə birgə çoxlu tədbirlər elədi. Üstümüzə qoyulan vəzifəni çox layiqincə yerinə yetirdi. Azərbaycanla bağlı bir veriliş hazırlayacağım. Borc bildim özümə ki, Asayevə qoşulum. Yeni istəyə başlanğıc vermək heç vaxt gec deyil. Könüllü xidmət artıq bizim gənclərdə var. Anonsumuza baxdıq, yəqin sizə də maraqlıdır, bugün nədən danışacaq, elə çox uzatmadan mövzumuzu və qonaqlarımızı təqdim edək. Maqalar, əgər xatırlayırsınızsə, bizim ötən verilişlərimizdə Asayişlə bağlı efrimiz olmuşdu. Əgər siz bizə yeni qoşulmuşsunuzsa və yaxud da həmin efrimizi izləyə bilməmişdirsə, mən sizə yenidən xatırladım ki, Asayiş xaricdə təhsil alan və məzun olmuş gənclərin beynəlxalq formudur. Bugün də studiyamızın qonaqları Asayişçilərdir, xoş gəlmişsiniz. Necəsiniz? Biz əla, amma yorğun. Siz necəsiniz? Biz də əlayıq, amma yorğun deyilik, tam enerjiliyik. İstəyərdik ki, sizdən təəssüratlarınızı alaq və həmçində bilə görək, ötən verilişimizdə qonaq olandan bu dövrə kimi nə dəyişikliklər olub, nə yeniliklər olub? Ötən dəfə mən qonaq olanda, deyəsən, biz Roma forumundan danışırdıq. Bəli. Və Romadan bu tərəfə bizdə artıq bir neçə kampaniya başlayıb, bir neçə tədbir olub, bir neçə konferans olub. Bir çox tədbirdə bizim dostların iştirakı olub, Odessa forumu keçirilib və hal-hazırda da Asayifin 11-ci yay forumu keçirilib və Voices for Peace, Voices for Qarabağ kampaniyası da başladı və bu da Şuşanın işğalına həsr olunan 17 şəhərdə, eyni saatda dünyanın müxtəlif 17 ölkəsində, 17 paytaxtında keçirilən bir kreativ üsullarla keçirilən bir etiraz səsi idi. Hansı üsullar, yəni məlumatı olmayanlar? Bir musiqi, incəsənət, rəssamlıq, rəsim əsərləri, yəni kvartetlər, triolar, fortepiano, yəni ki, skripka, bu kimi alətlərdən istifadə edərək sintezator və müxtəlif incəsənət nümayəndələrinin iştirakı ilə keçirilən bir aksiya idi. Yəni, biz sadəcə onu söyləməyə çalışırıq ki, Qarabağ deyəndə biz sadəcə qara və bağ yadda qalmasın. Qarabağa bir sevgi olsun, Qarabağa bir bağlıq olsun. Və sadəcə, belə deyək, parlamentlər önündə olan aksiyalarla deyil, əlimizdə olan o müxtəlif vərəqlər, posterlarla deyil, Justice for Xocalı kampaniyasıdır. Sadəcə onunla deyil də müxtəlif növ kreativ üsullarla və kreativ insanların iştirakı ilə müxtəlif kampaniyalar keçirdək ki, insanlarda Qarabağa bir yaddaşda həqiq olunsun. Doğrudan çox maraqlı təşəbbüsdür, təbrik edəm sizləri. Biz 11-ci yay formundan danışdıq. Necə keçdi hazırlıqlar? O haqda danışardım. 45 ölkədən artıq, 600-dən artıq gəncin iştirakı oldu. Və bu hazırlıq mərhələsində elə burada gördüyünüz komanda gecəsini gündüzünə qatdı. Nə yuxu var, nə yemək var. Bütün günü işçi qruplara bölünmə. Hamısı arıqlıyıb. Bütün günü işçi qruplara bölünmə. Hər bir kəsin məsul olduğu bir vəzifə var. Belə deyək, to-do listimiz var, yəni görüləcək işlər. Onların hamısını gördük, hamımız paylaşdıq, hamımız vaxtımızı bir-birimizə ayırdıq və bütün işləri çalışdıq ki, yerinə yetirməyə. Onda gəlin onların özləri ilə tanış olaq, həmçinin onların öz təəssüratlarını da alaq görək, hazırlıq prosesində nə işlərlə məşğul oldular, nə etdilər. Buyurun, elə başlayaq sizdən. Əli Əliyev, xaricdə təhsil alan tələbə Türkiyə Cümhuriyyətində təhsil alıram. Biz həqiqətən Asayif komandası olaraq 11-ci yay forumuna çox həyəcanla başladı, çünki çox qısa müddət var idi. Müraciət forumlarının dəyərləndirilməsi, ümumiyyətlə tədbirin keçirəcəyi mərkəzə tez-tez ziyarətlər, oradakı dekorasiyaların nəzərdə tutulmasına, yəni burada bizim komandalar mərkəzləşmiş iş aparırdı. Yəni həqiqətən çox çətin iş idi, çünki bizə 600 nəfərlik forum planlaşdırılmışdı, amma bizə 600-dən çox, hətta ondan artıq müraciət forması gəlmişdi. Yəni bunu dəyərləndirilməsi
yönləndirilməsi, həm də biz dövlət proqramında təhsil alan tələbələrin qeydiyyatsız, yəni forma müraciət forması göndərilmədən tədbirə qatılmasını, yəni dəvət eləmişdik onları, yəni onlar müraciət forması göndərmədən qatılmışdılar. Tədbirdə rəsmilərin qarşılanması, yola salınması, yəni tədbirdə Azərbaycan diaspora və lobbiçilik fəaliyyətində yeni xaricə gedən tələbələrin maarifləndirilməsində, yəni həqiqətən çox böyük iş var idi bizim üstümüzdə, yəni bu forumdan əvvəl. Mən düşünürəm ki, üstümüzə qoyulan vəzifəni çox layiqincə yerinə yetirdik. Yəni xaricə yeni gedən tələbələrdə, məsələn, orada təhsil alan, əvvəlcədən təhsil alan tələbələrlə şəbəkələşmə prosesi yaradıldı. Yəni artıq onlar xaricə getdikləri zaman tək olmurdular. Yəni onların bir tanıdıqları var idi. Bu da ASAIF-ın forumlarının ən böyük əhəmiyyətini kəsb edir. Çünki orada insanlar artıq tanışlıqlar əldə edirlər və Azərbaycanın orada diaspora və lobbiçilik fəaliyyətlərində, Azərbaycan mədəniyyətinin təbliğində orada birgə fəaliyyət göstərirlər. Ümumiyyətlə mən istərdim toxunaq elə o yeni, yəni təhsil almağa gedən xarici tələbələri necə cəlb eləyirsiniz bu ASAIF-ə? Əvvəllər xəyal idi xarici təhsil almaq, amma indi xarici təhsil almaq çox asan bir yola çevrilib. 2007-2015-ci il dövlət proqramlarına əsasən dövlətimizin dəstəyi sayəsində tələbələrimiz xaricə təhsil alır, yəni xaricə göndərilir, dünyanın ən prestijli universitetlərində yüksək səviyyədə təhsil alırlar və dövlətimizin onlardan təkcə bir istəyi var ki, onlar Azərbaycana qayıtdıqdan sonra Azərbaycan üçün fəaliyyət göstərsinlər. Yəni Azərbaycanımızın gəncliyi getdikcə inkişaf edir və bu yeni təhsil alan tələbələr ASAIF forumuna gələrək daha da həvəslənirlər. Məsələn, bu mətbuatda gedir, özlərin televizorda görürlər, internet saytlarında görürlər. Bu, onları həvəsləndirmə prosesləri aparır. Həm də insanlar özlərinə fəxr edirlər ki, mən Azərbaycanı xaricdə təmsil edirəm. Yəni, bu çox əhəmiyyətlidir yeni gedən tələbələr üçün. Və bu forumun digərlərindən fərqi məncə oldu ki, bu Bakıda keçirilir. Yəni, bundan əvvəlki Roma, başqa ölkələrdə və niyə məhz bu dəfə seçdiniz Bakını? Belə deyək, əslində məkan baxımından o qədər fərqli deyil, çünki ASAIF minimum ildə 2 forum keçirdir və bunun birincisi, yəni qış aylarında, belə deyək, qış aylarına yaxın bir ərəfədə xaricdəki paytaxtlarda keçirilir. Amma hər il bizdə yayda ənənəvi olaraq Bakıda forum keçirilir. Sadəcə formatda dəyişikliklər var. Biz bu dəfə çalışdıq ki, Davos forumu stilində bir forum keçirilsin, daha səmimi olsun, belə deyək, rəsmilikdən və formallıqdan uzaq bir format düşündük və bunda da çox böyük nailiyyət əldə etdik. Bundan əlavə, forumun dəyişikliyi ondan ibarətdir ki, biz Bakıda bir gün forum edirdik və bir gündə səfalı ölkələrdən birinə, İsmailı, Qəbələ və bu kimi rayonlara səfərimiz olurdu ikinci gün. Lakin bu dəfə Bakıda 2 gün forum keçirildi, üçüncü gün isə artıq Qəbələ rayonuna səfər oldu. Başqa bir dəyişikliyi ondan ibarətdir ki, Əlinin də vurğuladığı kimi, 2007-2015-ci ildə Azərbaycan gənclərinin xaricdə təhsil üzrə dövlət proqramına əsasən bu il xaricdə təhsil almağa yönələn gənclərimiz birbaşa ərizə formasından azad, hər hansı bir prosedurdan azad olaraq birbaşa bizim dəvətlərimiz oldu. Və burada təbii ki, bizim ən böyük investisiyamız oldu ki, o bilirsiniz də insan kapitalı formalaşması fəlsəfəsi var və bu prosesdə Təhsil Nazirliyinin yeni komandası, yeni Təhsil Nazirliyi, onun müəyyən etdiyi komanda, onun müəyyən etdiyi tərkib və onların müəyyən etdiyi və bizlərin də kömək etdiyi, ASAIF-in də yer aldığı bir təhsil strategiyası var. Və bu strategiyanın, bu vizyonun yaranmasında bizim gənclər də iştirak edir. Bilirsiniz, dövlət proqramına təhsil komissiyasında artıq müsahibə proseslərində ASAIF-çilər iştirak edir. Mən də daxil olmaqla bir çox dostumuz. Və bugün bizim aramızda olan uşaqlardan da Təhsil Nazirliyində ilk dəfə olaraq praktikan kimi, yəni intern olaraq çalışanlar Bu haqda danışacağıq az sonra. Biz burada sizin forma hazırlıq prosesindən çox danışdıq. Bəs formun özü, bax bu haqda heç danışmadıq, əslində biz bunu bilərəkdən etdik, çünki bizim MAG müxbirimiz həmin forumda iştirak etdi və bu haqda çox geniş və maraqlı bir sujet hazırlayıb, sırada isə həmin sujeti izləyəcəyik. Gənclərin əksəriyyəti xaricdə təhsil almağa can atırlar. Ötən həftə bu arzularına çatan gənclər bir araya toplaşaraq möhtəşəm bir tədbir keçirdilər. Xaricdə təhsil alan və məzun olmuş Azərbaycanlı gənclərin beynəlxalq forumu, yəni ASAIF həmin gəncləri 11-ci yay forumunda ətrafına topladı. Öncə Fəxri Xiyabanı ziyarət edən gənclər, günə ulu öndərimiz Heydər Əliyevin məzarını ziyarət edərək start verdilər. Şəhidlər Xiyabanı ziyarətindən sonra forumun rəsmi hissəsi başladı. Tədbirin əvvəlində ASAIF-in sədri Ramin Həkimov qonaqları salamladı. Forumun 2 gün davam edən rəsmi hissəsində çoxsaylı çıxışlar səsləndi. Azərbaycan Respublikasının Təhsil Naziri Mikayıl Cabbarovun, Azərbaycan Respublikası Prezidenti Administrasiyasının Siyasi Təhlil və İnformasiya Təminatı Şöbəsinin müdiri Elnur Aslanovun, Azərbaycan Respublikası Dövlət Neft Fondunun icraçı direktoru Şahmar Mövsümovun çıxışları xüsusi diqqətə səbəb oldu. Bu il artıq seçilmiş tələbələrlə də
görüş imkanıdır. Hesab edirəm ki, tələbələr üçün də bu çox gözəl bir fürsətdir. Dövlətin müxtəlif sahələrinə rəhbərlik edən və yaxud fəaliyyətdə bulunan insanlarla görüşmək, fikir mübadiləsi aparmaq, suallar vermək. Yəni, mən bugünkü tədbiri bu nöqtəyə nəzərdən çox yüksək qiymətləndirəm və böyük ümidlə bugünkü və sabah və bu üstünə olan müzakirələrə baxıram. Bu tədbir digər tədbirlərdən təbii ki, artıq bu ASAIF-ın 11-ci forumudur. Digər tədbirlərdən öz formatı ilə fərqlənir, həm məmurların iştirakı baxımından, çünki bu dəfə digər forumlara baxdıqda daha çox sayda məmur, daha çox sayda dövlət təmsilçisi iştirak edir və eyni zamanda gələcək perspektivlərinin müəyyənləşdirilməsi baxımından. Burada gənclərlə həm gənclər qarşısında duran vəzifələr, eyni zamanda Azərbaycan gənclərinin xarici ölkələrdə edə biləcəkləri və etmək olduqları bir məsələlər də müzakirə olunacaqdır. Burada əsas məqsəd təbii ki, şəbəkələşmə prosesinin yerinə yetirilməsidir. Xaricdə bu il təhsil almağa gedəcək olan gənclər, artıq hal-hazırda təhsil alanlar və artıq təhsilini bitirib, məzun olub, Bakıda artıq hər bir öz şəraitini quran, öz şəraitini tapan, artıq işlə təmin olunan, müəyyən cəmiyyətdə mövqeyə gəlib çatmış insanların birlikdə olan forumu. Yəni, bu o deməkdir ki, təcrübə mübadiləsi baş verir. Və burada əlavə dəyişikliklər oldu. Yeganə olaraq forumdur ki, bu Davos forum istiliyində gedir. Artıq canlı özünüz də izlədiniz ki, format tamamilə fərqli və tamamilə səmimi bir atmosferdə aparılıb. Forumda gənclərlə rəsmi nümayəndələr arasında sual-cavab sessiyası keçirildi. Mən əvvəl Azərbaycan Tibb Universitetinə daxil olmuşdum, daha sonra istirdim xaricdə təhsil alım, amma mənim valideynlərim heç vaxt mənə sədd qoymadılar bu cəhətdən. Çox şükürlər olsun ki, mənə sədd qoymadılar və mən öz təhsilimi daha sonra Ankara Universiteti professorları tərəfindən seçilərək tibb fakültəsinə keçdim, Ankara'ya keçid aldım. Mən İngiltərədə misal gətirə bilərəm, London şəhərində təhsil almışam 2 il, 9 milyonluq bir şəhərdir, həddindən artıq çox insan var. Və mən təhsil aldığım universitetdə 90-dan çox müxtəlif milliyyətlər olub və bu milliyyətlərlə ünsiyyət tapmaq, onların adət-ənənələrini öyrənmək, fərqli yanaşma, kitabxana mühiti, orada təhsilin fərqli tərəfləri mövcuddur. Mən hal-hazırda eyni zamanda 3 Azərbaycan Ali Təhsil Ocağında müəllim kimi fəaliyyət göstərirəm, strateji idarə etmə üzrə fən tədris edirəm və çalışıram ki, orada qazandığım təcrübəni biliyi buradakı Azərbaycan gənclərinə paylaşım. 3 gün davam edən forumda gəncləri maraqlandıran mövzular müzakirə olundu. Xaricdə təhsilini bitirmiş və hazırda təhsilini davam etdirən gənclər öz aktivlikləri ilə seçilirdilər. Sujetimizi də izlədik. İndi isə qaydaq ASAIF-çilərlə söhbət eləyək. Görək bu gənclər necə qoşulub bura? Necə qoşuldunuz? Nə fəaliyyətlərlə məşğulsunuz və sizdə hansı dəyişikliklər oldu? Yəni ASAIF sizə nə verdi? Şinzadə Cavid, Ukrayna Tibb Universitetində təhsil alan, eyni zamanda Ukrayna-Azərbaycan Gənclər Birliyini təmsil edirəm. ASAIF-la ilk danışdığımız Strasbourg forumunda oldu. 2011-ci ildə hələ onda çox gənc idi. Ramin də. İndi gəncsiz. Belə də fəaliyyətimizə hələ təzə-təzə başlayırdıq. Sonradan ASAIF-la birgə çoxlu tədbirlər elədik. 2012-ci ildə ikinci forumumuzu təşkil elədik Kiyev şəhərində. 2013-cü ildə də artıq Ukrayna-Azərbaycan Gənclər Birliyinin 3-cü forumunu təşkil elədiyi Odessa şəhərində təşkilatımız haqqında danışmaq istəyərdim ki, artıq 3 ildən çoxdur fəaliyyət göstərir. Təşkilatımızın 21 Ukraynanın 21 regionunda koordinatorluğu var. Bizim təşkilatımızda bir sıra departamentlər var. Hətta təşkilatımız bu ildən artıq öz jurnalını çap eləməyə başlayıb. Fəaliyyətimizi davam elətdiririk və güman edirik ki, gələcəkdə ASAIF-la birgə bizim daha möhtəşəm, daha böyük proyektlərimiz olacaq. İnşallah. Və biz sujetdən öncə qeyd etmişdik ki, ilk dəfə olaraq gənclər Təhsil Nazirliyində praktikaya başladılar. Mən istəyərdim ki, ona toxunaq və kimlər iştirak etmişdi orada? Buyur, xanım. Mən iştirak etmişdim. İlk dəfə olaraq ASAIF-dən Ağarca və Ziniyyət İstanbul Texnik Universitetində təhsil alıram. Biz ASAIF-in komandası ilə 6 nəfər olaraq seçildi və təhsil nazirliyinə staj üçün, təhsil nazirliyinin kömək üçün getdi. Bir çoxumuz da elə dövlət proqramında ya da dövlət xəttində təhsil alırıq. Orada çox işlər var idi. Bilirsiniz, minlərlə qeydiyyatda uşaqlar gəlirdilər bu il.
başvururdular dövlət proqramı və dövlət xəttinə getmək üçün. Onların sənədləri ilə məşğul olurdu və uşaqlara ASAIF haqqında məlumat verirdi. Hı-hı. Və onları çalışırdıq ki, kömək eləyək ki, onlar sabah öz ölkələrinə, təhsil alacaqları ölkələrə gedəndə çətinlik çəkməsinlər. Hı-hı. Onlara bir komanda hazırlamışdıq ki, onlar əlaqə saxlaya bilsinlər, maillər atsınlar, nəsə problemləri olanda bizə, Raminə və ASAIF-in digər Hı-hı. ailə üzvlərinə müraciət etsinlər və daha rahat olsun. Çətin deyil orada iş, o sənə nə verir iş, yəni nə öyrənirsin orada? Bilirsiniz ki, iş həyatını öyrənirəm və özüm dövlət proqramında olduğuna görə mənə çox maraqlı gəlirdi. Bəs Təhsil Nazirliyinin sizin əməkdaşlığınız var, bilirik ki. Nələr gözlənir, hansı proyektlər, layihələr, nə yeniliklər olacaq? O müsahibə proseslərinin keçirilməsi, o prosesdə cavan kadrların iştirak eləməsi, xaricdə təhsil almış, məzun olmuş insanların cəlb olunması və birbaşa mənim və bəzi dostlarımızın, məsələn, alman dilindən Almaniyada təhsil almış bir dostumuz iştirak edir, fransız dilindən, italyan dilindən, tibb sahəsində Səhiyyə Nazirliyindən və biz tibb sahəsindən başqa belə desək, bütün digər sahələrə aid müsahibələrdə iştirak edirik. Bununla bərabər, Ziniyyətin də vurguladığı kimi, 6 üstəgələ 3, 9, hal-hazırda bizdən bir 2-3 nəfər də istəyirlər. Yəni, ondan artıq bizim təcrübə keçən dostumuz var Təhsil Nazirliyində və ən sevindirici odur ki, o qəbul prosesində uğurlu cavab almış insanları zəng edib və ailələri sevindirən, o xoş xəbəri verən bizim ASAIF-çilər, bizim gənclərdir. Nə xoş hallarına. Bəli, xoş hallardır və ailələr sevinir, istər-istəməz gəlirlər, hamısı tələsir, deyir, bizim biletimiz var, xahiş edirik bizim müsahibəmizi tez eləyin və yaxud da hər bir insan soruşur, məsələn, otaqdan çıxanda ki, sizə bir sualım olacaq, artıq o bir sualı bilirik. Nə vaxt çıxacaq mənim cavabım? Ona görə biz də deyirik ki, yəni, bu bizdən asılı deyil, biz sadəcə yazırıq və bundan sonraki mərhələyə aiddir. O ki, qaldı əməkdaşlığa, bizim artıq beynəlxalq şöbə müdürü Faiz Rzayevlə görüşümüz oldu. Cənab Nazirlə görüşümüz forumda oldu və bundan sonra artıq ASAIF-in bir 20-30 nəfərlik heyət üzvünün, idarə heyətinin, belə deyək, aparıcı qüvvəsinin, beyin düşüncələrinin Cənab Nazirlə görüşü olacaq. Biz bununla bağlı əməkdaşlıq dövlət proqramının hazırlanması, ora veriləcək olan təkliflər, problemlərin həll yolları, bundan sonrakı Azərbaycan inkişaf modelinin hazırlanmasındakı töhfələr, müəllim imicinin bərpa olunması və müəllim imicinin yenidən formalaşması baş versin cəmiyyətdə. Çünki bizim aramızda şəxsən çox insan var ki, məsələn, Ayaz özü bizdən yanda İdarə Etkili Akademiyasında dərs deyir. Bizim ASAIF-çilərdən bir çox ondan artıq üzvümüz var ki, onlar Azərbaycana qayıdıblar, lakin müəllimlik sənətini seçiblər və insanlara həftədə vaxtlarını ayırıb dərs deyirlər. Və biz bu imici formalaşdırmaq istəyirik ki, məsələn, niyə sən oradan qayıtdıqdan sonra, məsələn, Oxford-da oxuyursan, UCL-da oxuyursan, nə bilim, Harvard-da oxuyursan, amma geri qayıtdıqdan sonra maliyyə sahəsini seçmirsən, daha çox pul gələn yeri seçmirsən, amma daha çox insanlarla münasibətdə olub cavanları gələcəyə hazırlamaq. Maraqlıdır, onda gəl elə özünə ünvanlayaq da. Niyə? Niyə seçdin məsələn müəllimliyi? Əslində, yəni müəllim Ayaz Salmanov qeyd etdi artıq Azərbaycan Respublikası prezidenti yanında Dövlət Tələsik Akademiyasının müəllimiyəm. Eyni zamanda təhsil almışam, Ukraynada təhsil almışam. Ukraynada həm magistratura və aspirantura filiyasını bitirmişəm orada və hal-hazırda həm eyni zamanda Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmasında çalışıram, beynəlxalq əlaqələr şöbəsində. Dərs deməyimin səbəbi, yəni belə deyək, bu içimdən olan bir istəkdir. Yəni öncədən hətta artıq bakalavr dərəcəsində oxuduğum zaman həmin akademiyada oxumuşam bakalavr dərəcəsində və dərs demək içimdən gələn bir şeydir. Amma doğrudan da Raminin də qeyd etdiyi kimi gənclərimiz xaricə gedib hansısa bir ölkələrdə, fərqli-fərqli ölkələrdə, bu istər Avropa ölkəsi olsun, istər Asiya ölkəsi olsun, çünki hər bir ölkənin özünə məxsus bir təcrübəsi var. Biz bunu öyrəniriksə, istər bu MDB ölkəsi olsun, biz bunu öyrəniriksə, niyə görə də vətənə qayıtdıqdan sonra Azərbaycanda təhsil alan gənclərə öz təcrübəmizi onlarla paylaşmayaq. Bu baxımdan bu mənim də içimdən gələn bir şey idi ki, öyrəndiyim məsələləri, öyrəndiyim sahəni dövlət dərətməsi sahəsində oxumuşam mən və nəyə görə də bu sahədə biliklərimi tələbələrlə paylaşmayaq. Nə gözəldir, oradan da mən alqışlayam sənin bu seçimi. Ramin, sənin əlamın var idi deyəsən. Olacaq, bu təcrübə mübadiləsindən danışdı Ayaz, çox önəmlidir. Yəni, nəyə görə biz öyrəndiyimizi tətbiq edək və nəyə görə paylaşaq, bunun səbəbi var. Məsələn, birincisi, nazirin gənclərlə görüşü, dövlət proqramı ilə qəbul olan gənclərlə görüşü və valideynlərlə görüşü. Bu ilk dəfə baş verən bir şeydir və mütəmadi olaraq bu il dövlət proqramı ilə qəbul olan gənclər və valideynlərlə görüş keçirildi. Və bu görüşdə bizlər iştirak edirik. Çünki nazirin görüşündən sonra artıq orada nazirliyin əməkdaşları və ASAIF-in gəncləri, fəalları. Biz orada, məsələn, 5 illik bir London təcrübəsi var məndə. Məsələn, Cavidə, Ayazda bir 5 illik Kiyev, Ukrayna təcrübəsi var, Ziniyyətgildə Türkiyə təcrübəsi var, Əliqildə. Və biz otururuq o insanlara
Orada nələr eləmək lazımdır? Çatan kimi hara getmək lazımdır? Nəqliyyat necə istifadə etmək lazımdır? Universitetə gedərkən hardan qeydiyyatdan keçmək lazımdır? Hansı bankda hesab açsanız necə olar? Yəni nələri etsəniz, necə evlər tuta bilərsiniz, hardan sığortalana bilərsiniz? Yəni ilkin psixoloji təlimləri bizim gənclər keçir ki, o da onların ora çatdığı zaman adaptasiya dövründə çox asanlıqlar yaradır. Yəni biz bu artıq bu könüllü xidməti deyə özlərimizə götürmüşük və Azərbaycanda Azərbaycan gəncliyində son illərdə formalaşan bu volontyor sevgisi, yəni könüllü xidmət artıq bizim gənclərdə var. Ona görə də bu gənclərə mən öz adıma və Asayif ailəsi adına bir daha təşəkkür etmək istəyirəm ki, və insanların önündəki. Onlar o prosesdə də canla başla iştirak edirlər. Məsələn, Zinyətin biz ilk dəfə Təhsil Nazirliyinə təcrübəyə gedəndə iki yerdə internu var idi və mənə deyirdi ki, mən gecikirəm və yaxud da günorta gedə bilirəm. Amma indi Təhsil Nazirliyindən çıxmaq istəmir. Baxmayaraq yorulur, amma indi oradan çıxmaq istəmir. Çünki bu iş sevgi tələb edir, əmək tələb edir və əlavə müsbət cəhət odur ki, tam səmimi deyim. Biz müsahibə prosesində bütün müsahibədən keçən insanların Azərbaycan təhsil sistemi barəsində fikirlərini soruşduq. Ki, çox gözəl təklif verənlər var. Deyirlər, məsələn, dərsliklər dəyişilməlidir. Deyirlər, məsələn, supervisor, yəni şəxsi müəllimlər sistemi tətbiq olunmalıdır. Deyirlər, məsələn, ola bilər ki, daha çox ixtisaslaşma baş versin. Modul, yəni fən seçimləri baş versin universitetdə. Mən maliyyə sahəsinə gedirəmsə, mənim məcburi və belə deyək də opsional modullarım olsun seçməyə. Və yaxud da xik sisteminin tətbiqi və yaxud da dərslərin ingilis dilində keçirilməsi. Bu uşaqlar arasında çox uşaq var ki, çox gənc var ki, onlar qayıtdıqdan sonra dərs demək istəyirlər. Yəni ki, bəzi gənclərin yolunu davam etmək istəyirlər. Çünki gəncin dilini gənc daha yaxşı başa düşür. Və bu uşaqların arasında, bu gənclərin arasında bizim gənc həmkarımız da var, mən bilən. O Ukraynada, televiziyada Azərbaycanla bağlı müəyyən verilişlər hazırlayır, sujetlər hazırlayır. Mən istəyirəm ki, onun fikirlərini alım. Buyur, özünü təqdim elə, danış. Bilirəm, Elbin Quliyev, Ukraynada təhsil alıram. Ukrayna Xerson vilayətinin Xerson Dövlət Universitetinin İqtisadiyyat Fakültəsində təhsil alıram. Həmçinin də Ukrayna Azərbaycan Gənclər Birliyinin Xerson vilayətinin sədriyəm. Onunla bərabər də Xerson Dövlət Televiziyasında fəaliyyət göstərirəm, oranın müxbiriyəm. Yəni, necə oldu getdin orada düzəldin? İqtisadiyyat və televiziya sayısı belədir. Jurnalistika ümumiyyətcə mənim ikinci bir sevimli bir peşəmdir. Baxmayaraq ki, iqtisadiyyatla jurnalistika mənim daxilimdə biraz yarışmalar prosesi gedir, önə keçir və onunla bərabər Ukraynada biz ilk tədbirimizi keçirdik, yəni yeni il qabağı tədbirimizi keçirdik, xeyriyyəçilik aksiyası keçirdik və o xeyriyyəçilik aksiyası keçiriləndə dövlət televiziyasından gələnlər də var idi, müxbirlər gəlmişdi çəkilməyə. Və mən onlarla əməkdaşlıq elədik, onlar, bizim gördüyümüz işlər onların çox xoşuna gəldik. Yəni biz xarici vətəndaş olaraq gəlirik, öz ölkəmizi təmsil edirik. Həmçinin də oranın gənclərinlə bərabər əməkdaşlıq edirik. Bir-birimizi, yəni olan dostluq münasibətimizi paylaşırıq. Və belə bir qərara gəldim ki, niyə də olmasın ki, xarici dövlətdə Azərbaycan gəncinin, məsəl üçün, orada müxbir işləsin. Sən nə haqda hazırlayırsan sujetlərimiz? Bizim hər hansı bir tədbirimiz, yəni mən çalışıram ki, orada kütləvi informasiya vasitələrinə yəni, çatdırılsın. Gördüyümüz tədbirlərin 90%-ı belə desək, efirə gedir. Yəni bizim məqsədimiz var qarşımızda, bir asayifçi olaraq, bir gənc olaraq. Yəni Azərbaycanın zəngin mədəniyyətini, qədim tarixini, adət-ənələrini Ukrayna ictimaiyyətinə, ümumiyyətcə də dünya ictimaiyyətinə inteqrasiya etməkdir və onunla bərabər də bizim qan yaddaşımız olan Qarabağ problemini dünya ictimaiyyətinə çatdırmaqdır, mətbuatına çatdırmaqdır. Yəni bu qədər, hal-hazırda gördüyüm birinci layihə o olacaq ki, televiziyada Azərbaycanla bağlı bir veriliş hazırlayacağım, təbliğat xarakterli, yəni bölgələrinlə və Azərbaycanın mədəniyyətinlə bağlı. İnşallah yaxşı olar. Biz sənə güvənirik, inanırıq, dəstəkləyirik. Təşəkkür edirik həmçində. Bayaqdan danışırıq, iş, hamı işləyir. Siz necə istirahət edirsiniz? Yəni gənc olaraq vaxtınız yoxdur deməyin mənə. Özümü təqdim edeyim, Aygün Əliyeva, İstanbul Tibb Universitetinin tələbəsiyim. Deməli, baxmayaraq ki, bizdə tibbçilərin biraz tətillə bağlı problemlər çox olur. Amma çalışıram ki, Asayifin bütün forumlarında iştirak edeyim. Sağ olsun Ravi müəllim ki, bizim Bakı forumuna həmişə yaya salır ki, tələbələrin çoxsa iştirak edə bilsin. Elə o da bizim üçün çox böyük bir, yəni həqiqətən tətil o. Siz gəlirsiniz yayda istirahat eləməyə Bakıya. Heç valideynlərinizin mən belə baxışdım, üzrünü görmüşsün. Yəni tətil etmə mümkün deyil.
danışırıq. Biz tam səmimi deyim, evdə mənə deyilən sözdür. Yəni dostlara da deyilir. Biz Londonda və ya da başqa yerdə olanda Skype-la daha çox danışırıq. Nəinki evdə indi mən reallara valideynlərimizlə. Necə narahatçılıq elə? Birazdan valideynlər aksiyasını keçirəcəklər. Yəni eləyirlər, deyirlər. Üzvü görsəydi məsələn, anam xüsusilə həmişə deyir. 5 ildir təkrar edirəm, amma yenə də deyir ki, üzvü görsəydik, bir evdə tapılsaydın yemək yeyərdin. Məsələn belə bir şey. Yəni təəssüf ki, maksimum çalışırıq amma sonra adətən uşaqlar həmişə valideynlərdən narazılıq edirlər ki, üzü görə gəl bir oturaq bir yerdə yemək yeyək, sənə görə söhbət eləyək. Bu dəfə valideynlər artıq görün uşaqlar nə qədər aktivdirlər ki, valideynlər şikayət edirlər. Yox, həqiqətən də bizim məsəl 3-cü gün Qəbələyə getməyimiz həqiqətən də çox çox yaxşı oldu. Yəni biz rayonlara tətilə gedə bilmədik. Yəni sağ olsun da sayı. Aha, çox gözəl. Sakit bir gəncimiz var. Deməzmi sakit? Bu sadəcə olaraq danışmırdı. Eşidəksən. İbrahim İbrahimov, Toronto Universitetində oxuyuram, Kanadada. Mən Asayifin mənim üçün önəmindən danışmaq istəyərdim. Mən məsələn birinci il gələndə Kanadadakı uşaqları demək olar Asayifdə tanıdım. Daha sonra onlarla məsələn həm deyək ki, universitet barədə, həm ölkə barədə, həm də onların apardıqları diaspora fəaliyyətləri barədə məlumat aldım. Düşünürəm ki, bu təcrübə mübadiləsinin böyük önəmi var. Həm də uşaqlar gələn kimi culture shock deyirlər. Buna düşmürlər həm də. Aha, maraqlıdır. Bir gəncimizlə danışmaq istəyir. Onun səsini eşidə görək hansı fəaliyyətlərlə məşğuldur, Asayif ona nə verdi? Səsini təqdim edirəm. Öncə hamınızı salamlayıram. Əliyev Kənan, Orta Doğu Texnik Universitetinin İqtisadiyyat Fakültəsinin tələbəsiyəm. Xaricdə oxuyan tələbə kimi borc bildim özümə ki, Asayifə qoşulum və Asayifə yardım eləyim. İlk dəfə Ankarada belə bir tədbir keçildi, Azərbaycan günləri və orada Asayifçilərlə tanış oldum və orada iki dəfə olaraq Asayifin nə üçün çalışdığını, hansı məqsədlər irəlilədiyini öyrəndim və mənim üçün çox maraqlı gəldi və Bakıya gəldikdən sonra məhz bu təşkilata qatılmaq istədim. Və sən məmnuniyyətlə qəbul elədin? Təbii ki, qəbul elədilər və inanıram ki, gələcəkdə də mən yardımımı həm Azərbaycana, həm də Asayifçilərə çatdıra biləcəm. Çox gözəl. Biz sizə inanırıq hər birinizə. Təşəkkür edirik gəldiyinizə görə. Çox sağ olun. Bütün layihələrinizdə, gələcək işlərinizdə uğurlar arzu edirik. Azərbaycanı həmişə belə təmsil edin, uğurlu olun və uğur qazanın. Təşəkkürlər. Fariz, bugünkü söhbət mənim çox xoşuma gəldi. Gənclərlə, asayişçilərlə və əminəm ki, xaricdə təhsil almaq istəyən bütün gənclər bu verilişdən özlərinə lazım olan məlumatları ala biləcəklər. Niyə də olmasın tutu? Əslində, hər bir yeni istəyə başlanğıc vermək heç vaxt gec deyil. Məncə, sənin kimi bizim efrimizi izlədikdən sonra xaricdə təhsil almaq istəyən bir sıra gənclərimiz yarandı artıq. Əslində, bu heç də çətin deyil bizim Asayif kimi təşkilatlarımız olanda. Doğrudan da Azərbaycan gənci o qədər fəal və enerji doludur ki, hər bir işin öhdəsinə rahatlıqla gələ bilər. Hər zaman maqla qalın. Bugünlük isə bu qədər. Hələlik. Hələlik.